Salam, hər vaxtınız xeyir. Report xəbərlərin xüsusi buraxılışı ilə efirdədir. Cəbhənin müxtəlif istiqamətlərində şiddətli döyüşlər davam edir. Düşmən Göranboy, Tərtər və Ağdam rayonlarının ərazilərini atəşə tutur. Ordumuz tərəfindən adekvat tədbirlər görülür. İndi Tərtərə bağlanırıq. Ən son məlumatları cəbhə bölgəsinə izam olunmuş xüsusi müxbirimiz İsmail Nəsibli çatdıracaq. Salam İsmail, hazırda vəziyyət necədir? Salam Nərmin, sənin də qeyd etdiyin kimi cəbhədə şiddətli döyüşlər davam edir. Təcavüzkar Ermənistan dinc əhaliyə qarşı terror əməllərini davam etdirir. Ötən gündən başlayaraq düşmən Füzuli rayonunu müxtəlif istiqamətlərdən raket və artilleriya mərmilərindən intensiv atəşə tutur. Bugün saat 9-dan Füzuli rayonunun 3 nəfər Qarabağ kənd sakinlərinin yaşadıqları evə mərmi düşməsi nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. O cümlədən onların yaşadıqları evlərə küllü miqdarda ziyan dəyib. Hazırda prokurorluq əməkdaşları tərəfindən döyüş şəraitində mümkün olan bütün istintaq əməliyyat tədbirləri həyata keçirilir. Həmçinin Ermənistan silahlı qüvvələrinin bölmələri Tərtər rayon ərazisini də yenidən atəşə tutur. Dinc sakinləri hədəf alır. Səhər saatlarından başlayaraq düşmən Tərtər rayonunun Qazyan, Qapanlı və Qaradağlı kəndlərini artilleriya atəşinə tutur. Nəticədə mülki evlərə ziyan dəyib. Azərbaycan ordusu tərəfindən düşmənə adekvat tədbirlər görülür, döyüşlər davam edir. Hələlik bu qədər Nərmin. Ən son məlumatları sizə çatdırmaqda davam edəcəm. Aydındır. Çox sağ olun İsmail. Qeyd edək ki, telefon bağlantısında xüsusi müxbirimiz İsmail Nəsibli idi. Bəli, Azərbaycan ordusunun qətiyyətli əks hücum əməliyyatları davam edir. Düşmən ordusunun hərbi vasitələri darmadağın edilir. Əks hücum əməliyyatı davam edir. Ermənistan-Azərbaycan dövlət sərhədinin Axstafa rayonu sahəsində uçuş keçirməyə cəhd göstərən düşmənin pilotsuz uçuş aparatı hava hücumundan müdafiə bölmələrimiz tərəfindən dərhal məhv edilib. Ermənistan silahlı qüvvələrinin hərbi hissənin qərargahı, infrastrukturu və silah-sursat anbarlarına bölmələrimiz tərəfindən artilleriya zərbələri endirilib. Yerdəyişməyə cəhd göstərən düşmənin döyüş texnikasından ibarət hərbi kolonu dəqiq artilleriya atəşi ilə darmadağın edilib. Ordumuzun dəqiq atəş zərbələri cəbhənin müxtəlif istiqamətlərində düşmənin 10 ədəd tankı, 6 ədəd D-20 topu, 1 ədəd Akasiya özü yeriyən artilleriya qurğusu, 30 ədəd avtomobil texnikası və xeyli sayda canlı qüvvəsi məhv edilib. Ermənistan ordusunun 1-ci və 7-ci alaylarının müdafiə sahələrində yerləşən bölmələrinin bir qrup əskəri döyüş mövqələrini öz başına tərk edərək fərarilik edib. Məğlubiyyətlə üzləşən Ermənistan silahlı qüvvələri Göranboy, Tərtər, Ağdam, Ağcabədi rayonlarını o cümlədən Toçka-Ut taktiki raket kompleksindən istifadə edərək Bərdə rayonunu artilleriya və raket atəşinə tutub. Azərbaycanlı mülki əhali arasında ölənlər və yaralı var. Ordumuz adekvat tədbir görür. Azərbaycan ordusunun atəş zərbələri endirdiyi bütün hədəflər beynəlxalq humanitar hüquq normaları və prinsiplərinə uyğun olaraq legitim xarakter daşıyır. Gecə bütün cəbhə boyu gərgin döyüşlər ordumuzun üstünlüyü ilə davam edib. Düşmən ordusunun polkovnik leytinantı məhv edilib. Ağır itkilərə məruz qalan erməni hərbi hissələrinin şəxsi heyəti təxliyə edilir.
Azərbaycan ordusunun bölmələri mühüm istiqamətlərdə düşmənə ateş zərbələri endirərək onun hərəkət fəaliyyətini tam məhdudlaşdırıb və aktivliyinin qarşısını qətiyyətlə alıb. Düşmən qoşunları arasında idarə etmə və qarşılıqlı əlaqə itib, bölmələr arasında nizamsızlıq yaranıb, şəxsi heyətin intizamı pozulub, döyüş mövqələrinin tərk edilməsi kütləvi hal alıb. Ordumuzun ateş zərbəsi nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 5-ci dağ atıcı alayının qərərgah binası dağıdılıb, nəticədə binada olan 10-cu dağ atıcı diviziyanın qərərgah rəisi Polkovnik Samvel Qriqaryan ağır yaralanıb, alayın artilleri rəisi Polkovnik Leytinant Arman Dermeyan və xeyli sayda hərbi qulluqçu məhv edilib. Azərbaycan ordusunun Xankəndi şəhərinə endirdiyi ateş zərbələrindən ağır itkiləri məruz qalan Ermənistan Silahlı Qüvvələrinin burada yerləşən hərbi hissələrinin şəxsi heyəti təxliyə edilir, Xankəndidə yerləşən hərbi hissələrdən birinin sığınacağına endirilən artilleriya ateşi nəticəsində xeyli sayda hərbi qulluqçu məhv edilib və yaralanıb. İmumilikdə düşmənin 13 ədəd T-72 tankı, 2 ədəd PDM-i, 4 ədəd BM-21 qrad yaylım ateşli reaktiv sistemi, 2 ədəd 2S-3 Akasiya özü yeriyən artilleriya qurğusu, 3 ədəd D-30 haubitsa topu, 2 ədəd radar sistemi və xeyli sayda avtomobil texnikası dəqiq ateşlə məhv edilib və sıradan çıxarılıb. Cəbhənin istiqamətlərindən birində həyata keçirilən əməliyyat nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 49-cu tank briqadasına məxsus 6 ədəd T-72 tankı tam işlək vəziyyətdə ələ keçirilib. Vətəndaş müharibəsinin astanasında olan Ermənistan hərbi qaydaları daha da sərtləşdirdi. Məmurların şübhə doğuran təşviqat aparması, ölkənin müdafiə qabiliyyətini tənqid inkar etməsi və müvafiq materialların yayımlanması qadağandır. Hüquq mühafizə orqanlarının əməkdaşlarına çap avadanlığı, radio və audio yayım avadanlığı və sürət çıxarma maşınlarını müvəqqəti olaraq müsadirə etmək və ya üzərinə həbs qərarı qoymaq hüququ verilir. Cəbrayıl rayonunun işğaldan azad edilən ərazilərindən video görüntülər hazırlanıb. Həmin görüntüləri qürurla təqdim edirik. Cəbrayıl rayonunun işğaldan azad olunan ərazilərindən hazırlanmış video görüntülərdə düşmənin məhv edilmiş hərbi texnikalarının qaldığı da görünür. Görüntülərdə 27 ildir həsrətində olduğumuz Cəbrayıla Azərbaycan əskərinin üçrəngli bayrağımızı saçması barədə qürur verici anlar hər birimiz üçün örnəkdir. Müqəddəs bayrağı öpüb alnına qoyan hərbiçilərimiz bütün torpaqlarımızın azad ediləcəyi barədə Ali Baş Komandana şərəf sözü veriblər. Cənab Ali Başkomanda, biz söz veririk ki, bütün işğal olunmuş torpaqlarımızda üçrəngli bayrağımız dalğalanacaq. Düşdən son savaşdan, oddan, sudan, dağdan, daşdan, qanlan keçir, canlan keçir qələbəyə gedən yollar. Cəngi Misri havasından, anaların duasından, hər ocaqdan, közdən keçir qələbəyə. Cəbhə xətti ilə bağlı ən son xəbərləri bizdən alın. Növbəti buraxılışlarımızda görüşmək ümidi ilə.